Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər. Bugün sizlərə Master School Tədris Mərkəzinin təşkil etdiyi 24.01.2024-cü il tarixində sınav imtahanı ingilis fənni izahını verəcəm. Gəlin ilk öncə dinləməmizi dinləyək. Metni dikkatle dinledikten sonra buna ait olan tapşırıkları yerine getirin. Borobudur is a Buddhist temple. It was built in the 9th century under the ancient Mataram Kingdom. Borobudur is located in Indonesia. It is well known all over the world. Its construction was influenced by the Gupta architecture of India. The temple was constructed on a hill 46 meter high and consists of 8 steps like a stone terrace. The first 5 terraces are square and surrounded by walls. The upper 3 are circular. Each of them is with a circle of bell-shaped stupa. The entire building is crowned by a large stupa at the center of the top circle. The way to the summit extends through some 4.8 kilometer of passage and stairways. The design of Borobudur, which symbolizes the structure of the universe, influenced temples at Angkor Wat, Cambodia. Borobudur Temple, which was rededicated as an Indonesian monument in 1983, is a valuable treasure for Indonesian people. Okey. İlk önce ise keçerek dinlememizin sorularına cevap verelim. Gelin başlayalım. Okey. Mətnimizin məqsədi nədir? İlk öncə keçək, bir dəqiqə baxaq, mətnimizin tərcüməsini eləyək. Deyir ki, Borobudur, biz büyüdüm. Borobudur deyir ki, Buddhist məbədidir. It was built in, aha, deyir ki, 9-cu əsrdə qədim Mataram krallığı altında tikilmişdir. Borobudur is located in India, Indonesia. It is well known all over the world. Deyir ki, Borobudur yerləşir İndoneziyada, yəni bütün dünyada yeni yer. Məşhurdur. Onun deyir tikintisi Gupta deyir, yəni Hindistanlı, belə deyək də, Hindistanın Gupta memarlığının təsirinin altında olmuşdur. Deyir ki, məbəd 46 deyir tikili, məsələn 46 metr olan təpənin üzərində tikilmişdir. Tikilmiş və belə deyir, terras kimi 8 nədən ibarətdir? Pilləkəndən ibarətdir. İlk deyir, 5 terrası, yəni terrasları kvadratdır və divarlar nə olmuşdur? Əhatə, surrounded əhatə olunmuş. Surrounded, yəni əhatə olunmuşdur divarlar vasitəsilə. The upper three are circle. Üç hissəsi nədir? Dairəvidir. Onlardan biri, yəni belə deyək də, hər biri, onların deyil hər biri, zəngin şəkildə bir dairə ilə stupadır. Bütün bina yuxarı dairə mərkəzində böyük bir stupa ilə taclanır. Zirvəyə gedən yol, the way to summit extends through this, aha, zirvəyə gedən yol, belə deyildi, 44,8 km keçid pilləkənlərinə uzanır. Dev, bir dəqiqə, aha, and stairways. The design of Borobudur which symbols the structure. Deyir ki, kainatın ulduzudur olan simvollar Borobudur'un bir dizaynı. Deyir ki, Kamboydiyada Angkor Wat dedir, templilərində, yəni məbədlərin təsirində, yəni məbədlər şəhərində gedib məbədlərə təsir göstərir. 1983-cü ildə İndoneziya abidəsi kimi yerdən həsr olunmuş, belə deyək də, Borobudur məbədi İndoneziya xalqı üçün nədir? Qiymətlidir, dəyərlidir. Nisə keçək mətnimizə. Peki, bunu siləm, burada nisə yazıldı. Aha.
Peki birinci sualımıza bakalım. Birinci sualımızda Mataram krallığı. Hayır, Mataram krallığı hakkında mesela burada deyim ki belə deyim, Mataram krallığı altında tikilmişdir. Ama bütün metinde Mataram krallığı hakkında danışmıyor. Demek ki A variantını çıxırıq. B variantı da səhvdir. Indonesia people. Hayır. Mesela İndoneziya abidəsi kimi hə, yeniden həsr olunub. Mesela Borobudur məbəsi. Halk üçün, İndoneziya halkı üçün dəyərlidir, qiymətlidir. Ama bütün metin hakkında İndoneziya halkı hakkında danışmır. B variantını çıxdıq. Ama cevap nədir? C variantıdır. Buddhist məbədi hakkında danışır. İkinci sualımıza baxaq. İkinci sualımızda bizden cümleler, yani turu, düzgün cümleler. Baxaq. Its construction was influenced by the Gupta architecture. Bəli. Baxın, bir dakika. Baxın, its construction was influenced by the Gupta architecture. Hindistan dil memarlığının təsirindədir olmuşdu da, yəni oldu. Deməli, bir düzdür, bizdən turist deyir. The first five terraces are circular. Beşdir terasları, birinci deyir beş terasları nədir? Circular, dairəvidir. Xeyr, orada ama kvadrat demişdi mən bilən. Baxın, baxın square. Square kvadratdır ve divarlar əhatə olunmuştur. Ama sualda ise deyir ki, circular, yani dairevi. Hayır, iki səhvdir. İkini çıxırıq. Üçüncü sualımıza baxaq. Property was built in the 90s. No, 90s. Məsələn, 19-cu əsr deyil axı. 9-cu əsr olacaq. Ona göre de 1-4 cevap C variantı olarak kalır. Deyir ki, belə deyir. Onların deyir, her bir şekli nədir? Baxın, deyir ki, the temple consists of eight steps. Beşdir pelikanlardan, yəni daş terras kimi ibarətdir. Daş terrasının ibarəti bəli var idi o elə cümlə. Üçüncü sualımıza baxaq. Which information is not? Hansı sualımızın cavab vermir? Baxaq. The location of the temple. Məbədin yeri. Bəli, məbədin yeri haqqında danışırdı. Baxın, it is, məsələn, is located. İndoneziyada yerleşir. Biri çıxırıq. Bizden is not deyir. Sonra ikiye baxırıq. The length of the walls. Divarların uzunluğu. Bəli, məncə deyil elə bir şey. Bir dəqiqə. Aha, var idi. The first five terraces are square and surrounded by. Məsələn, walls. Elə də bir şey var idi. Sonra ikinci çıxdı. The name of king. Üç səhvdir. Yəni cavab yəni burada tutdu. Bir dəqiqə. Üç səhvdir. Deyir ki, məsələn, the name of the king. Hə, bizdə not istəyir. Kralın adı. Xeyr, orada krallığın yox. Krallığın. Not in the kingdom. Ay, bir dəqiqə. Deməli, biri çıxdıq, ikinci çıxdıq. Biz isə not istəyirik. 3 ilə 4 C variantı. Terasın formaları haqqında danışmırdı. Sonra deyir ki, one adjective from passage. Matara krallığın qarşısında, məsələn, adjective. Baxaq, görək. The ancient tapdıq. Qədim. Necə? Qədim. Qoy bunu da yazaq. Niye bana olur? Değişik bana kırmızı ilik. Ancient. Geldim. Okey. Geçen indi 5. sualımıza. 5. sualımıza. Which symbols influence temples at aha. Angkor Wat. Borobudur. Mesela məbədləri Angkor Wat'da deyir. Simvollar deyir təsirində olan Angkor Wat şəhərdəki məbədləri təsir göstərir. Məncə belə olacaq. Baxın. Baxın. The structure of universe. Influence temples at Angkor Wat. Yəni ki, Kamboca'nın Borobudur'un dizaynı, belə deyək de, Kamboca'nın Angkor, məsələn, Wat şəhərindəki məbədlər təsir göstərir. Məsələn, kainatın quruluşunu məsələn, belə eləyək də, simvolize edən. Deməli, the structure of the universe olacaq cavab. Yazım bunda, seçim asan da olsun.
D through to of university. Okay. Keçek indi diğer sağımıza. Altıncı sağımıza keçek. Altıncı sağımıza ne diyeyim? De ki when was the temple rejected to the question according to the passage? When was the temple rejected as an Indonesian monument? Aha. Burada de ki ne vaxt məbəd belə deyək də rediktektin mənası bu deməkdir ki, yenidən nə olmuş? Yenidən həsr edilmiş. İndoneziya məbədi kimliyi yenidən nə vaxt həsr olunmuşdur? Gəlin baxaq, görək nə vaxt həsr olunmuşdur yenidən. Bir dəqiqə. Baxın. Tapdıq. Borobudur Temple which was rejected as a. Belə deyək ki, Borobudur məbədi həsr olunmuşdur. Məsələn, as an Indonesian monument belə yaza bilər ki, Borobudur Temple. Yəni yazaq. Borobudur. Bir dakika. Borobudur Temple. Was rejected. Belirleyelim de. Bir dakika. Niye böyle problem olur? Borobudur Temple was rejected mesela as an Indonesian monument in 1983. 1983-cü ildə nə olmuşdu? Həsr olunmuşdu. Biz bunu verə bilərik. Okey. Keçək növbəti sualımıza. 7-ci sualımıza. Okey. Davam edək. 7-ci sualımıza bizə tense forms. Nə demək tense forms? Zamanlar. Baxın. Baxın, əs-sünnəs veribsə, biz əs-sünnəsdən sonra ümumiyyətlə əs-sünnəsdir, ifdir. Məsələn, şərt budaq cümlələrində tildi, antildi. Will, məsələn, belə deyək də, would-u gətirə bilmərik. Sonra keçirik, baxın, C variantı da id-lə, present-lə, məsələn, keçmiş sadə zaman olmaz da, past-lə indiki olmaz. Cavab D variantıdır. Bu da tapdıq artıq. Past-lə past nə olmalıdır? Uzlaşmalıdır. 8-ci sualımıza baxırıq. 8-ci sualımızda many oil. Əslində always olmalıdır burada. Çünki nəyə görə? Many-dən sonra sayılabilən cəmisim gəlir. Ona görə biri çıxdı. If you dear schoolmates. Bəli. If you-dan sonra bir sayılabilən cəmisini gətirir və schoolmates də burada cəmdə olan isimdir. İki doğrudur. Some apple. Some-dan sonra sayılabilən də gələ bilər. Məsələn, sayılabilməyən də gələ bilər. Apples-dakı cəmdədir. 2, 3. Bir dəqiqə. I'm sorry. Aha. 2, 3. Burada A variantı. Çünki a little, məsələn, a little object burada olmaz. Nəyə görə? Çünki object burada sayılabilən isim. A little-dan sonra biz sayılabilməyən isim gətirməliyik. 2-3 A variantı. Keçək növbətinci sualımıza, 9-cu sualımıza baxaq. Baxın, inkar verib. İnkar veribsə, biz bu sod ayın azı dua mövzusuna aiddir. İnkar veribsə, deməli biz inkar da takmalıyıq. A variantı məsələn səhvdir. Nəyə görə? Çünki mən deyir xatırlamıram bizim məktəbin adresini.
Lakin deyil, mənim qardaşım da xatırlamır. Yox. Xatırlamırsa onun əksini olmalıdır. Bak isə əksini bilir. Lakin mənim qardaşım xatırlayır olmalıdır. Ama burada doesn't verir. Anı çıxdı. So, təsdiq cümlələrdə işlənir. C variantı da səhvdir. Çünki to inkar cümlədə işlənməz. D variantı da səhvdir. Çünki doesn't either. Məsələn, inkar bildirilərdə işlənir. Y variantı isə doğrudur. Nazə, does, my brother olmalıdır. 10-cu sualımıza baxaq. Make up centers. Baxaq. Our company olacaq. Burada birinci bizim şirkət. Bizim şirkət. Baxaq görək. Has xəbərimiz olmalıdır. Var. Bizim bir şirkətim var. Baxaq. Bir şey görək. Deyir. Heç vaxt. Bizim bir şirkətin deyir. Heç vaxt. 1-6-4. 5 olmalıdır. Such a beautiful wedding before. A variantı. Keçik 11-ci sualımıza. Passive voice. Passive voice nədir? Məçhul növ. Biz de məçhul növdə demişdik ki, to be together, participle one olmalıdır. Baxaq görək. Burada yoxdur. Doesn't verib. Yoxdur. Have you? Burada da yoxdur. Can you sleep? Burada da yoxdur. Baxın. Our ticket was canceled. İyidir. Verib. Deməli bizim bir bilet qatar üçün neyin oldu? Təxiri salındı. Ləv olundu. 12-ci sual. Baxıram. Model verb. Model fiillə. Neither can nor his brother miss the lessons. Baxaq. Deyir ki, nə deyir Kənan, nə də onun deyir qardaşı, belə deyir de, baxın, inkar verirsə, must deyir, ehtiyac yoxdur, can deyir, ehtiyac yoxdur, need-dən sonra tutulmaz, cannot da səhvdir, çünki elə təkrar nəyə ehtiyac var, məsələn, inkar cümlə vermək, cavab B variantı oldu, has to. Nə deyir Kənan, nə də onun qardaşı, yəni dərsi, belə deyir de, çata bilmədilər, dərslər çata bilmədilər. Sonra 13-cü sualımıza baxaq. Bu gəlib bura çıxıb. Hı. 13-cü sualımıza baxaq. Cavidan bought ring for the engagement. Expensive is the article olmalıdır. Bu da ne cavab? A variantı. 14-cü sualımıza baxırıq. Incorrect. Incorrect deyir pronoun olmadı. Deyir ki, mənim deyir qardaşım, sən de deyir, sən deyilə, məsələn, bizim deyir relationship əlaqəmizi belə deyim de, məsələn, heç nə bilmir, hər şeyi bilir, bütün, belə deyik de, bütün bütöv bilir, məsələn, hər şeyi bilir, nəyisə bilir, amma kimisə bilmir deyə bilmərik. Kimse deyir bir haqqında sən dinlə məsələ yox. Burada məsələ tərcümə uyğun gəlmir. Ona görə daha variant olacaq. 15-ci sualımıza baxırıq. Pacific Ocean. Okeandır, məsələn çaydır. Bunlara Z artikli qoymalıyıq. Z artikli. Bay veribsə baydan sonra məsələn ehtiyac yoxdur. Cavab C variantı. 16-cı sual baxırıq. Yenə modal verb. Deyir ki, o günəş deyir kremli neynirdi? Tapa bilmədi. Nəyə görə? O gün batımına qədər evdə qalmalı oldu. Cavab D variantı. Kəntinə məsələn will not have olmalı idi. Will have not verib. Məsələn she ilə am olmaz. We able be to getdi. Oddan sonra to gəlməlidir. Ona görə cavab D variantıdır. Yenə passive voice istəyir bizdən. Məhçunlu. Baxaq, məşhur növümüzə. Deməli, a glass of water 1 səkəndə su götürüldü, bir düzdü. The glass of water was by nə? Xəbər, hani bunun iyisi? Kim çıxdı? A few bottles of salt, bəli, 3 doğrudur. Z adı veribsə, məsələn, bu adi bir cümlədir. Burada istifadə olunmuyor. Birindən 3 cavab Y variantı. 18-ci sualımıza baxırıq. Modal verb. Qalib deyir speak
birinci tesisatta olarken Galip. Aha. Burada olacak was able to. Neyine bildi? Danışabildi. Çünkü was veribse will'a ihtiyacı yoktur. Shouldn't ihtiyacı yoktur. Can. Hadi not deyilen bir şey demesin. Olmaz. Ona göre cevap A variantı kalır. Yine passive voice istedik bizden. Nobody has. Bu sefer çevirmeliyik. Has veribse has de mutlak biz been işletmeliyik. Düzdür. Ona göre tapaq burada. Ve A variantı da səhvdir. Çünkü biz tamamlığı tapmalıyıq ve müddəanın əvvəlinə keçirməliyik. No, heç kim deyir, yazmamışdı məktubu. Neyin məktubu? Ona göre later. Later qoymalıyıq. Hədbin olmaz, çünki bizdə indikidir. C variantı da səhvdir, çünki bizdə, baxın, nobody verib. İnkar olmalıydı. Ama D variantı doğrudur. Məktub deyir, kimsə tərəfindən yazılmamışdı. D variantı. Keçək növbəti sualımıza. 20-ci sualımıza baxaq. Articles. Yine bizden article istiyor. The Alps. Ay, bir dakika yok. Ay, bir dakika. Silek bunu. Z burada olacak. Mesela Z height. Z height. Z Alps. Z Alps. Avrupa'nın da karşısında mesela olmaz. Cevap Z var ya. Mesela bu kalem uçur. O taraf tarafa. Rahatçı olur. Neyse. 21. sualımıza bakalım. Passive case. İsmin yəlik halı. İsmin yəlik halına baxdıq. Təbii ki cavab A variantıdır. Today's bugünkü uçuş təxirə salındı. Ləğv olundu. Fail gəlib olmaz. Got veribsə, ink veribsə olmaz. Burada da ink, burada da ink. Ona görə də cavab düzgəndir A variantıdır. 22-ci sualımıza baxırıq. Hasn't got verib yenə. Hasn't got veribsə, deməli biz inkar verməyik. To olmaz. Either had verib olmaz. Does verib mesela olmaz. Çünkü haberimiz hasn't. Cevap D variantı. Bitmiş zaman olmalı. Yani indiki bitmiş. Aha, keçirin indi mətnimizə. Mətnimizə baxaq. Deyir ki, spices are dried parts of various plants that have strong fragrance of flowers. Ədviyatların mesela güclü belə deyək de dadları deyir, qoxuları deyir. Olan müxtəlif cür parts of bir müxtəlif məsələn bitkilərdən qurudulmuşdur. People use spices to flower foods. İnsanlar dad üçün neyini istifadə edir? Ərzaqları. Yəni ərzaqları görə məsələn istifadə edir də. They also use the oils of space plants to make perfumes, cosmetics and toothpaste. Onlar həmçinin yani belə deyək de, parfüm düzeltmek için, kosmetik ve diş pastası düzeltmek için yağdan istifadə edilir. Ədviyyatın yağından istifadə edirlər. They search for spices let many explore to discover new lands. Mesela ədviyyatlar belə deyək de, çoxlu deyir explore. Yani yeni deyir landlar deyir keşfetmek için de. Mesela keşfetmek için de. Yani let'da idare olunur. Spices come from seeds, fruits or other parts of certain. Müəyyən deyir, bitkilərin deyir, diğer part hisselerinden, yani meyvelerden, ədviyatlar, toxumlardan gelir. Spices are used as medicine, as skin care by people. Yani ədviyatlar istifadə olunur tibb üçün de ve medisiniz həmçinin nə? Skin cream, dəri kremləri içində, yəni insanlar tərəfindən istifadə olunur. They use them in religious ceremonies too. Onlar, məsələn, belə deyək də, religious, dini mərasimlərdə həmçinin istifadə edirlər. Sometimes people use spices to keep foods from spoiling. Nə demək istəyir burada? Deyir ki, bəzən deyir insanlar
belə deyək də, bəzən deyir insanlar ədviyyatları ərzaqlardan xarab olmaq üçün nənəsinin xarab olan ərzaqlardan da belə istifadə edirlər, yəni saxlayırlar. They also use spices to hide the bad flavor of meat that had already spoiled. Aha. Burada deyir ki, məsələn, onlar neyini istifadə edir? Ədviyyatları belə deyək də, məsələn, necə izah edeyim? Aha. Ətin yəni pis dadını xarab olmuş, artıq xarab olmuş deyir, ətin pis dadını gizlətmək üçün də ədviyyatlardan da neyinlər istifadə edirlər. Most spice plants grow in warm regions. Yəni isti regionlarda əksər, məsələn, most spice. Yəni ən çox deyir ədviyyat dadı. Nədir? Ən çox ədviyyat deyir, bitkilər yetişir isti regionlarda da, isti yerlərdə, rayonlarda. Yüzillər əvvəl deyir, Avropa deyir insanları had to get many many of the spice from India, several Icelanders are now part of Indonesia. Neyini alır? Məsələn, çoxlu spice ədviyatları haradan? İndoneziyadan və bir neçə İndoneziyan deyil, indi hissəsi deyilən adalardan. Traders use ships and chemical transportation. Tacirlər neyini istifadə edir? Belə deyək də. Məsələn, tüccarlar deyirlər. Tüccarlar məsələn istifadə edir. Use ships and camel. Gəmilər və də dəvələr karavanları məsələn nəqliyyat vasitəsi üçün istifadə edir. They journey sometimes took as long as 2 years. Aha, ne demek istedim burada? Deyir ki, mesela seyahat, de ki seyahat bazen near to götürür. Seyahat bazen de uzun bir sürebilir. 2 ile kadar de böyle. Aha. Sonra ne gelir burada? Yani 2 ile kadar uzanırdı. This made spiceware, bu deyir, ədviyyatlar çox bahalıdır. 1400-cü illər qədər, məsələn, Avropalılar, Europeans began searching for sea routes to the east. Nə deyir burada? Marşrutlar 1400-cü illərdən Avropalılar nədir başladı? Axtarış ilə nəyə deyir? Şərqə deyir doğru. Marşrutlar neynədir? That would making spices easier. Yəni belə deyək də, yəni asanlıqla ədviyyat deyir, almağa deyir asanlaşdırmaq üçün neynədirlər? Yəni marşrutlar başladılar axtarış eləməyə. This explosion led to Europe to discover the Americas. Ne demek istiyor burada? Aha. Deyir ki, exploration daha doğrusu. Aha. Keşfiyat deyir, neyine? Delay to the Europeans. Avropaya deyir, nədir? Keşfiyat deyir, gətirib deyir, çıxardı Amerikanın keşfiyle. İndi isə keçək suallarımıza. Daha doğrusu keşfiyatı belə deyək də, Avropalı gətirib çıxardı. Məsələn, belə deyək də, səbəb oldu Amerikan deyir, kəşf edilməsinə. Of the Americans. Yəni Amerikalı kəşf etməsinə səbəb oldu. Keçək indi mətnimizin məqsədinə. 23-cü suala baxın. European explorations in America. Məsələn, Avropalılar Amerikada bir kəşfləri. Yox, biz hərdən spice haqqında danışırıq. Azca verib onda aşağıda, amma biz burada bütün mətn haqqında spice haqqında danışırıq. Ona görə də məsələn anı çıxdı.
Baxırıq indi B-yə. B variantında the most expensive in the world. Ən bahalıdır spice-lar. Yox, səhvdir. Ən bahalı yox. Deyir ki, tüccarlar Asiyada səhvdir. Human communication across means insan dil communication across yox. Bu da ama Y variantı doğrudur. Hansı gidiyor? Ərzaqlardan neyini yer? Dried qurudulmuş bitkilerin dil hissələri. Flowering foods. Elə deyim de. Yani demek istedim ki burada qurudulmuş dried onu bilin ki qurudulmuş deməkdir. Yadımızdan çıxmasın. Which flowering foods. Demek istedim ki, yəni qidalara, belə deyək ki, qidalara, ərzaqlara dad verən bitkilərin qurudulmuş hissələri. Ona göre de Y variantı doğrudur. 24. sual bakalım. True, aren't deyir artık. Düzgün deyil. Baxa. Spices come from the seed, fruits are bir düzdür. Orada var idi ki, məsələn, ədviyatlar toxumlardan əmələ gəlir. Məsələn, meyvələrdən və yaxud digər müəyyən dil olmuş, müəyyən edilmiş hissələrdə, yəni bitkilərdə, bitki hissələrində. İkiyə baxın. Spices are stems of certain plants. Nə demək istəyir ki, ədviyatlar. Aha, ədviyatlar məsələn müəyyən bitkilərin gövdəsidir. Bəli, bu da var idi. Bunu da çıxırıq. Herbs are used as skin creams. Herbs demir daha orada. Spices deyirdi ki, məsələn otlar demirdi dəri kremləri ki, üçün istifadə olunur. Xeyr, orada deyirdi ki, spiceslər. Ona göre de 3'ü götürürük burada. The people of Europe have exported many of their. Evet, 1 ile 2'nin çıxsaq 3, 4, 5, B kalır da. Ama yine de baxalım. Deyir ki burada the people of Europe. Avropa xalqı neyine de have exported? Məsələn, Avropa xalqı ixrac etdi. Avropa xalqı məsələn ixrac etmişdi. Yox, Avropa xalqı deyil daha. Axı. Burada məsələn İndoneziya olmalıydı. Ama burada isə deyir ki, məsələn Avropa xalqı ədviyyatına çoxunu İndiyaya və bir neçəsi, yəni Hindistanın bir neçə adalarına ixrac edilmişdi. Elə bir şey yox idi. Bax. Əslində get almışdı. Ama burada isə deyir, explore, ifraz etmişdi, səhv. Elə 5-də səhv dedi ki, three horses, atlar yox, atlar deyir, eşeğirlər, xeyir. Atlar eşeğirlər deyildi, əksinə məsələn, camels, dəvələr, 3, 4, 5, B variantı. 25-ci sualımıza baxırıq, wrong deyir, yanlış. Species, burada late to olmalıdır, to-nu vermiblər. Late to many explored new lands, bəli, məsələn, yəni çoxlu bir kəşflər dilənmiş yeni ərazilər var idi. Anı çıxdıq. Hide bad flavor of meat. Bəli, pis qoxunu da gizlədirdi məsələn. Dadını gizlədirdi ətin. Orada var idiniz. Baxın göstərim sizə. Bir dəqiqə. Aha, baxın. They had bad flavor of meat. Ətlərində. Bəli, meat verib burada. Neyse. Beyni çıxdıq. Keep foods from bəli, xarab olmuşdu deyir ərzaqları saxlayır. Use in medicine tipdə istifadə olunur ama humid yox. Humid deyir ki, humid regions. Humid axı burada nəmdir. Nəm demir. Rütubətli yerdə demir. Əksinə. Baxın, rütubətli yerdə yox. Warm. Fikir verirsiniz. Warm. Regions, most spice, yəni ən çox deyir spice plantları yetişir. Harada? İsti regionlarda. Burada ama deyir ki, rütubətli regionlarda səhvdir. Elə cavab Y variantı bizim de yeni istəyir. Daha doğrusu səhv olan variantı istəyir. Y götürəcək. Ay, şey deyir. Hara getdim mən? Keçirik indi 60, 60 neydi? 26. sualımıza.
piece of land surrounded by water. Deyir ki, su vasitəsilə nəyə olunmuş? Əhatə olunmuş bir hissə. Bu da ki, Iceland olacaq. Təbii ki, ada. 27-ci sualımıza baxırıq. Deyir ki, why were spices very expensive? Niyə? Məsələn, spices ədəbiyyatlar çox bahalı idi. Baxaq görək, nəyə görə bahalı olur? Var idi burada. Bir dəqiqə. This determines in terms of this means this very expensive. Bir dakika bakalım. Aha, tapdım. Deyir ki, bu nə? Belə deyir, spice'lər bahalıdır. Nəyə görə bahalıdır? Çünki deyir ki, 1400-cü ilə qədər Avropalılar başladı axtarmağa. Ona görə də biz məsələn yaza bilərik ki, nə yaza? Məsələn yaza bilərik ki, bir dəqiqə gələk yazıb görək. Text götürək. Text seçək. Text. Məsələn, yaza bilər ki, because of səbəbiylə görə. Because of, məsələn, traveling too very long. Uzun olması səbəbiylə, səyahətin uzun olmasına görə götürə bilərik. 28-ci sualımıza baxaq. 28-ci sualımızda what did searching of spices lead to olmalı idi? Aha, deyir ki, nə məsələn axtardı? Belə deyək də, məsələn, what? Aha. Of spices. Burada demək istəyir ki, məsələn, xüsusi növlərin deyir axtarışı, məsələn, ədəbiyyat deyir, növ, ədəbiyyatın deyir məsələn, axtarışı nəyə gətirib çıxartdı? Ədəbiyyat növlərini belə deyək ki, axtarışı nəyə gətirib çıxartdı? Onu biz məsələn baxaq görək nəyə gətirib çıxartdı axtarışı. Baxaq mətnə görək. Bir dəqiqə. Aha, baxın, baxın. The Exolite to the Eritus Amerikanın kəşf olunmasına görə. Necə yaza bilərik onu? Məsələn, götür yazaq. Aha, mətnimizi götürək. Məsələn, nə yazaq? Amerikanın kəşf olunması. Məsələn, belə yazaq ki, Avropalılar neylədi? Kəşf elədi Amerikanlıları. The Europeans discovered the Americas. Nəticəsi ilə. Nəticəsi ilə də yaza bilərik. Məsələn, fərqli olsun da as a result yazmayaq. With the result, məsələn, with nəticə ilə. Və yaxud as consequence də yaza bilərik. As a consequence. Bu daha yaxşı məsələn bal verə bilər sizə. Hı.
Avropalılar neyin Amerikanları kəşf etdi? Kəşf etməsi səbəbiylə. Biz bunu verə bilərik. The European Discontinent Americas as a consequence. Okay. Hindisi keçək 29-cu sualımıza. Testis. Testis, dad. Glossisdəki, onun yaxın sözdəki. Nə götürək? Götürək. Məsələn, flowers. Bir qələmlə yazdım. Elə burada nəsə yazmaq olmuş. Flowers. Neyse, pis yazdım. Zeynep'ten sorry. 30. sorumuz. Ceremonies adjective. Ceremonies'deki burada mesela var idi. Religions. Religions'daki dini merasimler. Religions, dini merasimler. Religions. Religions, dini merasimler. Okey. Dersimiz bu kadar. Ümid edirəm ki, siz için faydalı bir video oldu. Növbəti videolarda görüşene kadar kanala abone olmağı, şərh yazmağı ve en əsası beğenmeyi unutmayın. Növbəti videolarda görüşene kadar sağ olun.